Alnımıza yazılıbdır, al qanı ilə adın şəhid. Yuxusunda kabususan, o dünyadan yadın şəhid. Xalqı yumruğa çevirən, düşməni yıxıb devirən, qəlbi millət üçün döyünən, qəlb duranda olar şəhid. Sən Hüseyn övladısan, mübarizin qardaşısan, poladları sirdaşısan. Əsgər şəhid, sadiq şəhid. Ana borcu haqq borcudur, ayağı altı cənnətdir. Ölümümlə anadan da götürmədi minnət şəhid. Bizim bayrağımız şəhid, bizim dövlətimiz şəhid. Yıxılmazdır bu şey zaman, ola bilsək sən tək şəhid. Sadiq Rəşadoğlu İsayev 14 Mart 2003-cü ildə Səlyan rayonunda anadan olmuşdur. Sadiq 2009-cu ildə Səlyan rayonu Elxan Ağayevadına Arbatan Çanta Morta məktəbində təhsil almağa başlayıb. Məktəb müddətində bütün müəllimlərinin və yoldaşlarının hörmətini qazanmışdır. Məktəb tədbirlərində fəal və yaradıcı çıxışları ilə hər kəsin üzündə təbəssüm yaratmağı bacarardı. Məktəbdə keçirilən tədbirlərdə hərbi obrazlarda şəhid obrazında iştirak etmək üçün can atardı. 2018-ci ildə həmin məktəbin 9-cu sinifini bitirib. Şəhid Sadiq İsayev açıq sözlü biridir. Utanmaq nədənsə qorxmaq hissi yox idi. İstədiyi hər şeyə gec olsa nail olmağı bacarardı. Necə ki, arzusu xəyalı şəhid olmaq idi, ona da nail oldu. İstəyirdi hər yerdə yaxşı cəhətdən tanınsın. Özünə dost qazanmağı sevən, ürəyi açıq, şirin dili biridir. Cibində olan son qəpiyinə qədər istəyirdi, yaxınlarına, dostlarına xərcləsin. Vətənpərvər, vətən üçün döyünən ürəyə sahib idi. Daima böyüklə böyük, uşaqla şağ olmağı bacarardı. Hər zaman gülməyi və güldürməyi bacaran biri idi. Ya, toydan deyilə, bir də. 15 oktyabr 2020-ci ildə Talış dağları uğrunda gedən döyüşlərdə şəhid olmuş şəhid Mirmurad Rızazadə Sadiq İsayevlə uşaqlıq dostu idilər. Mirmurad Rızazadə şəhid olanda Sadiq onun qisasını alacağına və ona qovuşacağına söz verdi. Sadiq hərbi xidmətə yollanmağına 2 gün qalmış Instagram səhifəsində belə bir paylaşım etdi. Can Muradım, inşallah 2 günə gedirəm, eyni sənin kimi gedirəm qardaşım. İnşallah qismət olar əbədi yanına gələrəm. Gəlsən nə xoş. Nə arzum var, nə də xəyalım. Allah səni rəhmət eləsin, qardaşım mənim. Hər zaman qardaşlığımız əbədi olacaq. Qismətimdə həsrətini çəkmək də var imiş. Nur üzvün, inşallah nə vaxtsa görüşmək ümidi ilə qardaşım. Sadiq şəhid olmuş dostu üçün şeir də yazmışdı. Mən bu şeirimi cavan yaşda şəhid olan qardaşım Rızazadə Murada həsr eləyirəm. Cavan yaşda aramızdan köçüb gedən qardaşım, vətən uğrunda canından keçən qardaşım, çox-çox uzaqlara gedib sevdiklərini tərk edən qardaşım, şəhid olduğun zaman gör necə fəryad etmişsən canay qardaşım, acı çəkə-çəkə şəhid olmuşsan, sanki bir gülsən, saralmısan, solmusan. Yaşamaq olmur sənsiz qardaşım, önümdə bir geri gəlsən, aramıza yenidən qayıda bilsən. Dayanmır bacılarının gözyaşı, itirdilər sən tək gözəl qardaşı. Bir il bundan öncə qoxunu canlı-canlı alardıq sənin, indi isə cansız bir rəsimdən təsəlli tapırıq sənin. Anan pis haldadır, istəyir səni. Sən isə üstün tutub sevdim vətəni. Ürək dolu vardı mənim sözlərim, danışdıqca yaşla dolur gözlərim. Şəhid xəbərin yayılıb hər yana, qardaş bu dərdə necə dözsün ana. Bilirəm, yatdığın yer soyuqdur yaman. Nə qədər ki o soyuq məzarda yatırsan, bizlər də xoşbəxt olmarıq o zaman. Sadiq İsayev 2021-ci il 6 apreldə hərbi xidmətə yollanıb. Sadiq hərbi xidmətə getməmişdən əvvəl vətən borcunu yerinə yetirdiyi üçün sevinc və qürurunu, eyni zamanda şəhidlik zirvəsinə ucalacağını videolarında əks etdirmişdir. Vaxtım çatıbdır artıq, xidmətə gedirəm. Darıxma anam, darıxma atam, mən də hamı kimi vətən borcunu yerinə yetirdim. Qismətimdə varsa olacam şəhid, bunu yerli yerində deyirəm dəqiq.
Anam, gündən oldun əsgər anası. Bəlkə də qismət olacaq, olacaqsan şəhid anası. Şəhid olsam ağla, aləmə yayılsın, sevinc göz yaşı. Ana vətən uğrunda şəhid oldu övladan. Bilirəm, aləmə yayılacaq, oğul fəryadı. Sadiq 2021-ci il 28 mayda anasına yazdığı məktubda qeyd edib. Anacan, hər şey yaxşıdır burada, heç ürəyini sıxma. Sağ salamat yola saldığın oğlunu inşallah da sağ salamat qarşılayarsan. Sadəcə səbirli ol, darıxma, ürəyini buz kimi saxla. Allah bilən məsləhətdir. Əgər mənə nəsə olsa, vətən uğrunda şəhid olsam, başını uca tut. Gözündən yaşlar axsın, amma o yaşlar sevinç göz yaşı olsun. Əgər sağ qayıtsam, yanımda özüm oxuduracam bu məktubu sənə. Amma əgər çinlərdə qayıtsam, yanında bir başqası oxuduracaq bu məktubu sənə. Yaxşı, Allaha əmanət olun, canım mənim, oxum sadiqdən. Evinin çırağı sönüb, ümidi məsrətə Sadiq vətən sevgisi ilə daima əsgər yoldaşlarından fərqlənirdi. İsaif Sadiq döyüşə könüllü qatılıb, əməliyyat olunmuşdu, tibb məntəqəsində yatırdı. 40 dərəcə qızmalı halda olmağına baxmayaraq, öz istəyi ilə döyüşmək istəyib. Xidmətdə olduğu zaman yaxınlarına şəhid olacağını bildirmişdi. İncitmə balan yatır, sevgisi talan yatır. Sadiq İsayev ən son 2023-cü il sentyabrın 12-si anası ilə danışıb və deyib, Mama, məni soruşanlara salam deyərsən, bizim üçün dua edin, mən şəhid olacağam, qayıtmayacağam. Daima şəhid olmağı arzulayan, dostum bir murada qovuşmağı ümid edən vətənpərvər Sadiq İsayev dostumun qisasını aldı. Mənim muradsız olmazdı xoş günüm mənim bircə muradım olubdu dostum mənim ümidlərim məhv edərək düşmənin ad qoydu tarixə dostum mənim mənim qanasını tanıyanlara hamı o kişidə aşıq olan birinci səliyyə uşaqlarına o cəhətə təqinlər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 l
Elhamdülillah. Gəlməyinə 17 gün qalmış, 2022-ci il sentyabrın 12-sindən 13-sinə keçən gecə Ermənistan silahlı qüvvələrinin Kərbəzə rayonu istiqamətində Azərbaycan ordusuna qarşı törətdiyi təxribat nəticəsində qəhrəmancasına şəhid olmuşdur. Uğrundan canından keçdiyi torpağa 16 sentyabr 2022-ci ildə tapşırılıb. Sadiq istəyirdi, hər yerdə yaxşı cəhətdən tanınsın və elə də oldu. Müqəddəs üç rəngli bayrağımıza büçülü tabutu gələndə ehtiramla bütün şəhər ayaq üstə idi. Kucaqlayıb ağlaram, kucaqlayıb ağlaram.
Şəhid balam, cəvan balam, ay balam. Qan və qəltan oldun yaman, vay balam. Qona qondun Kərbəla şahına. Mənim zəhram deyərsən lay lay balam. Mənim zəhram deyərsən lay lay balam. Görsəm səni yuxumda Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpa edilməsi uğrunda gedən döyüş əməliyyatlarında iştirak edərək igidlik və mərdlik göstərmiş, hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirərək şəhid olmuş Sadiq İsayev Azərbaycan Prezidenti İlham Əliyevin sərəmcanlarına əsasən ölümündən sonra 3-cü dərəcəli rəşadət ordeni və Vətən uğrunda medalı ilə təltif edilmişdir. 14 mart 2023-cü ildə Mövludu günü Şəhid İsayev Sadiq Rəşad oğlunun əziz xatirəsinə inşa edilmiş bulağın açılışı olub. Eyni zamanda Sadiqin xatirəsinə ev muzeyi və evləri önündə qəhrəmanlıq güşəsi yaradılmışdır. Sən uyu şəhidim, sən uyu məzərdə, məkanın cənnət, cənnət olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Məkanın cənnət, cənnət olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul.